İnsanların üçdə biri müharibənin vurduğu psixiatravmaları nöqtəsindən tək başına gələ bilər. Onların kifayət qədər daxili resursları var. İnsanların üçdə ikisi isə yaşanan dəhşətlərin nöqtəsindən tək başına gələ bilmir. Onların köməyə ehtiyacı var. Əks halda xəsarətləri ömür boyu həyatı normal yaşamağa imkan vermir. Psixoloji sarsıntı iki cür özünü göstərir. Ya dərin halsızlıq və sükut, ya da psixomotor həyəcan və aqressivlik. Hər iki halda ruh hərzədələnmiş insanın yanında olmaq və ona kömək etmək, yəni təsəlli verici cüzi sözlər demək, onu sakitləşdirmək, inam və təhlükəsizlik mühiti yaratmaq vacibdir. Bu, bir insanın kəskin zədə dövründən çıxması və xroniki hala keçməsinin qarşısını almaq üçün kifayət edə bilər. Kəskin dövrdə insanı tez bir zamanda burda və indi reallığına qaytarmaq lazımdır. Ona harda olduğunu, hər şeyin bitdiyini, təhlükəsizlikdə qaldığını dəfələrlə təkrarlamaq lazımdır. Psixi sarsıntıya kəskin reaksiya müddəti 3-4 həftə davam edə bilər. Bu 1 ay müddətində şəxsi tək buraxmamaq, yaşamaq üçün yerinə oynamaq dəyərlərini, düşüncəsini bərpa etmək üçün çalışmaq lazımdır. Bəzən bu cür insanlar sağ qalma sindromuna tutulur. Onlar müharibədə ölmədikləri üçün doğmalarını, dostlarının vəfatında özlərini günahkar bilir, yaşadıkları üçün xəyalə çəkirlər. Təcavüzkâr sindromu isə daha çox əskərlərdə görünən haldır. Bu vəziyyətdə əskər dostlarını qətlidən və ya əsir alanlardan qisas almaq üçün daimi həyəcan və təşvişdən ruhi sarsıntılar yaranır. Müharibədən qayıdan insanların yaxınları davranışlarında çox diqqətli və səbirli olmalıdır. Bir insan onun necə davrandığını, hansı duyğulara sahib olduğunu müşahidə etmək vacibdir. Bədəni necə hiss edir? Tənəffüs problemi, ağrı, gərginlik varmı? Fiziki komponentlər çox vacibdir. Danışmaqda çətinlik çəkirsə, bu, kekələmə və kabuslar travmanın əlamətləridir. Belə hallarda təcili olaraq psixoterapevtdən müraciət etmək vacibdir. Həmçinin travmanın xroniki nəticələri, posttravmatik stress pozğunluğu, narahatlıq, depressiya, klinik depressiya, alkoqolizm, narkomaniya bəziləri üçün hədsizliyinə aludəçilik Yemək pozğunluğu, yeməkdən imtina və ya əksinə həddinin artıq yemək ola bilər. Müharibə dəhşəti yaşayanların psixiatr müayinəsindən keçməyi onları normal həyata qaytarmaq üçün ən əlverişli üsuldur, lakin mütəxəssis seçimində çox diqqətli olmaq gərəkdi.